Salam əziz tələbələr, mənim bugünkü mühazirəm yaz sessiyasının ikinci semestrinə uyğun olaraq tədris proqramına əsasən geri qalmış növbəti mühazirəm seçki hüququnun anlayışı, mahiyyəti, növləri, seçki prosesi və onun növləri, seçki sistemləri və onun növləri olacaqdır. Planımın birinci sualına uyğun olaraq mən seçki hüququ haqqında məlumat vermək istərdim. Seçki hüququ vətəndaş cəmiyyətində demokratik cəmiyyətin ən mühüm amillərindən biri olub, insan və vətəndaşın əsas hüquqlarından biridir. Bildiyimizə görə, əgər demokratik dövlətdən söhbət açılırsa, mütləq şəkildə demokratik cəmiyyətin ən öndə gedən, ən birinci xüsusiyyətlərindən biri məhz vətəndaşa seçmək və ya seçilmək hüququ verilməsidir. Əgər hər hansı bir cəmiyyətdə vətəndaşın siyasi hüquqları məhdudlaşdırılırsa, yəni siyasi hüquq dedikdə nə başa düşürük? Yəni vətəndaşa seçmək və ya seçilmək hüququnun verilməsi məhdudlaşdırılırsa, həmin cəmiyyətdə demokratiyadan söhbət açmaq olmaz. 1995-ci il 12 noyabr Konstitusiyasının 2-ci maddəsinə əsasən Azərbaycan xalqı öz suveren hüququnu bilavasitə ümumxalq səs verməsi yolu ilə, yəni referendum yolu ilə bərabər birbaşa şəxsi gizli səs vermə yolu ilə seçilmiş nümayəndələr vasitəsilə həyata keçirir. Seçkilərin keçirilməsi xalqın hüquqi düşüncəsinin artmasına və siyasi aktivliyinin genişlənməsinə gətirib çıxardır və xalqı daha etibarlı idarə edə biləcək, uğurla idarə edə biləcək hakim qüvvələrin hakimiyyətə gəlməsinə səbəb olur. Seçki hüququ və seçkilərin keçirilməsi cəmiyyətdə mühüm əhəmiyyət kəsb edən amillərdən biridir. Belə ki, burada konkret şəxslərin deyil, bütünlükdə cəmiyyətin mənafeyi nəzərdə tutulur. Eyni zamanda seçki hüququ hakimiyyətin formalaşmasının hüquqi əsası olmaqla xalqa dövlət hakimiyyətinə təsir etmək imkanını verir. Seçki hüququ iki mənada işlədilir. Obyektiv seçki hüququ, subyektiv seçki hüququ. Obyektiv seçki hüququ, ali hakimiyyət və yerli özün idarə etmə orqanların seçkilərin keçirilməsi ilə bağlı ictimai münasibətləri nizamlayan hüquq normalarının məcmusu başa düşülür. Subyektiv seçki hüququ isə konkret şəxslərin, yəni vətəndaşların seçkilərdə iştirak etmək hüququnu təmin edir. Yəni subyektiv seçki hüququ dedikdə vətəndaşların aktiv və ya passiv seçki hüququndan istifadə etmək imkanını nəzərdə tutur. Bu, eyni zamanda seçki məcəlləsinin 12 və 13-cü maddələrində aktiv və passiv seçki hüququ haqqında maddələrdə öz əksini tapmışdır. Seçki hüququnun prinsipləri vardır ki, bunlar aşağıdakılardır. Ümumilik prinsipi, seçkilərdə sərbəst iştirak etmək prinsipi, bərabər birbaşa şəxsi səs verməsi prinsipi. Ümumilik prinsipi mahiyyəti ondan ibarətdir ki, ölkə vətəndaşlarının ümumi şəkildə seçkilərdə iştirak etmək imkanını təmin edir. Yəni, seçkilərin keçirilməsi ilə bağlı qarşıya qoyulan qanunlar ümumi şəkildə, bərabər şəkildə bütün vətəndaşlara eyni dərəcədə şamil olunur. Seçki hüququnun prinsipləri içərisində ümumilik prinsipi senzlərlə ölçülür. Yaş senzi, oturaqlıq senzi, cinsi mənsubiyyət senzi, təhsil senzi, dini senz və s. Yaş senzindən danışmaq istərdim uşaqlar. Yaş senzinin mahiyyəti ondan ibarətdir ki, qanunvericiliklə nəzərdə tutulmuş hallarda müəyyən yaş həddinə çatmış şəxslərin aktiv seçki hüququndan istifadə, söhbət burada aktiv seçki hüququndan istifadə edən seçicilərdən gedir. Yəni, aktiv seçki hüququndan istifadə edən şəxslər müxtəlif ölkələrdə müxtəlif cürdür. Yəni, yaş senzinə uyğun olaraq. Azərbaycan Respublikasında yaş həddi
seçkilərdə iştirak etmək üçün yaş həddi 18, İran İslam Respublikasında isə 16 yaşdır. Təhsil senzi mahiyyəti ondan ibarətdir ki, müəyyən həcmdə təhsilə malik olan şəxs təhsil senzindən istifadə edərək namizədliyini irəli sürə bilər. Belə ki, Konstitusiyanın 100-cü maddəsinə əsasən, Azərbaycanda prezident olması üçün vacib tələblərdən biri onun ali təhsilli olmasıdır. Eyni zamanda oturaqlıq senzi məhz prezidentin ölkə ərazisində 10 ildən artıq yaşaması zəruriliyini qarşıya qoyan ən əsas amillərdən biridir. Yəni, 10 ildən artıq Azərbaycan ərazisində hər hansı bir vətəndaş yaşayırsa və eyni zamanda prezidentliyə namizədliyini irəli sürürsə, bu halda bu baş verə bilər. Daha sonra dini sens mahiyyəti ondan ibarətdir ki, müəyyən pozitiv seçki hüquna malik olan şəxs dini mənsubiyyətli olmalıdır. Bu, ən çox teokratik dövlətlərdə özünü göstərir və İran İslam Respublikasında qəbul olunmuş vacib senzlərdən biridir. Cinsi mənsubiyyət senzi vaxtı ilə tətbiq olunmuş senzlərdən biridir. Hal-hazırda bu senzdən istifadə olunmur. Səbəb vaxtı ilə qadınların siyasi hüquqlarını məhdudlaşdıraraq onların seçki hüquqlarının əlindən alınması idi. Yəni, qadınlara seçki hüququ verilməsi məhdudlaşdırılmışdır. Daha sonra plan üzrə ikinci mühazirəmin ikinci prosesi, yəni seçki prosesinin mərhələləridir. Ki, seçki prosesinin mərhələsi, mərhələ dedikdə nə başa düşürük? Mərhələ seçkilərin başlanması və keçirilməsi ilə bağlı olaraq qanunvericiliklə nəzərdə tutulmuş hallarda bir zaman nəzərdə tutulur. Bu proses aşağıdakılardan ibarətdir. Birinci mərhələ seçicilərin təyin olunması, seçkilərin təyin olunması. 2. Seçki dairələrinin və seçki məntəqələrinin yaradılması. 3. Seçki orqanlarının yaradılması. 4. Seçicilərin siyahıya, yəni qeydiyyata alınması. Daha sonra namizədlərin irəli sürülməsi, təbliğat təşviqat kampaniyası, səs vermə, səslərin hesablanması və nəticələr, daha sonra ikinci tur və sonuncu etap, yəni sonuncu mərhələ, səslərin hesablanaraq televiziya vasitəsilə və digər media vasitəsilə xalqa elan olunması. Seçki sistemlərindən danışdıqda mən seçki sistemlərinin ən əsas iki formasından, yəni majoritar və proporsional seçki sistemindən danışacağam. Majoritar seçki sistemi Azərbaycanda daha üstünlük verilən bir seçki sistemi hesab olunur. Hərfi mənası fransız sözü olub, əksəriyyət deməkdir. Yəni səslərin əksəriyyətinin toplanması prinsipinə əsaslanır. Üç qrupu var. Mütləq əksəriyyət, nisbi əksəriyyət və qarışıq əksəriyyət. Nisbi və qarışıq əksəriyyət sistemlərində, nisbi əksəriyyət sistemlərində səslərin daha çox faizi, qarışıq əksəriyyət sistemində daha çox səslərin toplanması, hətta qarşıya qoyulmuş səs faizindən artıq səsin hesablanması tələb olunduğu halda mütləq əksəriyyət sistemində səslərin mütləq əksəriyyətdə toplanması, yəni 50%-i hətta ondan yuxarı səs faizinin toplanması tələb olunur. Azərbaycanda bu seçki sistemi seçki sistemindən daha çox tətbiq olunmuşdur. Proporsional seçki sistemi səslərin proporsional əsaslarla partiyalar arasında mütənasib bölünməsidir. Yəni, burada iri partiyalarla yanaşı, xırda partiyalarında iştirakı vacibdir. Belə ki, vacib eyni zamanda icazə yol veriləndir. Burada proporsional seçki sistemində ən başlıca nöqsanlardan biri ondan ibarətdir ki, dövlətin idarə olunmasında
daha böyük əhəmiyyət kəsb edən, bəzi hallarda dövlətin idarə olunmasında daha böyük əhəmiyyət kəsb edən xırda partiyalar səs toplayaraq iri partiyaları sıxışdırıb aradan çıxarır və bu da hakim qüvvələrin dövlətin nə dərəcədə idarə edib etməməsinə sual altına qoyur. Bu, proporsional seçki sisteminin ən mənfi xüsusiyyətlərindən biri hesab olunur. Beləliklə, uşaqlar, dərsimizi tamamlayıram. Mühazirəmiz bundan ibarət idi. Gələn mühazirəmizdə görüşmək ümidi ilə sağollaşıram sizlə. Sağ olun, gəlin mühazirədə görüşərik.